Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Qazprom Bankın keçmiş vitse-prezidenti Vladislav Avayev həyat yoldaşını və az yaşlı qızını öldürdükdən sonra özünə qəsd edib. Azinformas xəbər verir ki, bu barədə Rusiya İstintaq Komitəsinin Moskva üzrə baş idarəsi məlumat yayıb. Hadisənin Moskvanın Universitetskiy prospektindəki yaşayış evlərindən birində baş verdiyi bildirilib. Cəsədləri ailənin yaxın qohumları aşkar edib. İlkin versiyaya görə qətl ailə münaqişəsi zəminində törədilib. Müvafiq orqanın araşdırmasına görə Avayev müxtəlif silahlara sahib olub. Faktla bağlı müvafiq maddə ilə cinayət işi başlanıb.